Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı Laçın-Xankəndi yolunun Şuşa ərazisindən keçən hissəsində etiraz aksiyası 128 gündür ki, davam edir. Ekofəalların və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin tələbləri isə dəyişmir. Yol bugün də humanitar məqsədlər üçün açıqdır. Hazırda əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Elnur, salam. Son məlumatlar nədən ibarətdir? Buyurun, efirdəsiz sizi eşidirik. Salam Cavid, hər vaxtınız xeyirli olsun. Sizi tamaşaçılarımızı salamlayırıq 128-ci gündəyik. Tam 128 gün öncə Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində start götürən aksiya bugün də davam edir. Ekofəallar Azərbaycanın suveren ərazilərində törədilən yaşıl terrorun dayandırılması üçün tam 128 gündür ki, mücadilə aparırlar. Və yolun hər iki istiqamətində bugün yenə şuarlar səsləndirilir, haqlı tələblər irəli sürülür və hazırda biz yolun Laçın istiqamətində dayanmışıq və Xankəndi istiqamətində də eyni mənzərə var. Təəssüflər olsun ki, 128 günlük mücadilənin nəticəsi olaraq tələblər hələ də yerinə yetirilməmiş qalır. Amma iştirakçılar bugün də elə ötən günlərdə olduğu kimi yüksək əhval ruhiyyə ilə öz mübarizələrini davam etdirirlər, şuarları səsləndirirlər, dünyaya, bəşəriyyətə, insanlığa müraciət edirlər. Cavid, onu da vurğulayım ki, bugün də humanitar məqsədlər üçün keçid açıqdır. Yəni, səhərin ilk avtomobil karvanı Beynəlxalq Qızıl Xaç Komitəsinə aid olan karvan oldu ki, Xankəndindən Laçın istiqamətinə hərəkət etdi və iştirakçılar onların keçidinə tam şərait yaratdı və ötən gündə 80-ə yaxın avtomobilin keçidini biz əraziyə qeydə aldıq. Bu bir daha aksiyanın dinç xarakteri daşıdığından və yolun humanitar məqsədlər üçün açıq olmasından xəbər verir. Amma tələblər hələ də ödənməmiş qalır və tələblər yerindədir. İştirakçılar iddialı şəkildə bildirirlər ki, tələblər yerinə yetirilən günə qədər bu mübarizəni davam etdirəcəklər. Cavid, gün yeni başlayır, qarşıda xəbər saatlarımız var. Çalışacağıq həmin xəbər saatlarına qədər topladığımız məlumatları sizinlə və Azərbaycan televiziyasının tamaşaçıları ilə bölüşək. Mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Cavid. Çox sağ olun, Elnur. Ətraflı məlumat üçün təşəkkürlər.